İsə bu dəqiqələrdə paytaxt məktəblərində Avropa Gənclər Olimpiya Festivalından danışacaq. Buna hazırlıqdan, hazırlıqlar necə gedir? Bu hazırlıqların tərkib hissəsi ola bilərlərmi, yoxsa yox? İndi bütün bu suallara cavabı qonağımız verəcək. Bu mövzuda bizimlə həm söhbət olacaq. Bakı şəhəri üzrə Təhsil İdarəsinin İnşaaf Layihələri Sektorunun məsləhətçisi Səkinə Ağalarova. Sabahınız xeyir olsun. Xoş gəlmisiniz. Xoş gəlmisiniz. Necəsiniz? Əhvalınız necədir? Çox müsbət. Yaxşıdır. Bəli. Səhər tezdən yağışlı hava bu sizə təsir göstərir. Şənbə yollarına baxmayaraq. Festival apabasını pozmadan. Hazırlıqlar davam edir. Qəti sürətlə, bəli. Nə hazırlıqlar edirsiniz? Necə hazırlaşırsınız? Bəli, bu hazırlıqlar. Bilirsiniz ki, Olimpiya Mədəniyyəti Təhsil Proqramının icrasına 2019-cu ilin fevral ayından başlayıbdır və fevral ayından etibarən artıq silsilə, bir neçə aydır ki, silsilə layihələr, tədbirlər reallaşdırılır. Ümumiyyətlə, məlumat vermək istəyərdim ki, bu proqram Avropa Gənclər Olimpiya Festivalının 28 illik tarixində ilk dəfədir ki, Azərbaycanda keçirilir. Və bu proqramın həyata keçirilməsində əsas məqsəd məktəblilərdə Olimpiya hərəkatını təşviq etmək, onlara Olimpiya dəyərlərini aşılamaq, şagirdlərin asudə vaxtını səmərəli təşkili, şagirdlərin istedadlarının üzə çıxarılması və idman həmrəyliyini. Hardasa onları motivasiya etmək bu sahə üzrə, mən belə başa düşürüm. Şagirdlərdə ümumiyyətlə sülh, tolerantlıq, qardaşlıq, əməkdaşlıq. Dünyavi dəyərlərə sadiqliyi nümayiş etdirmək, onları təbliğ etmək. Mənəvi və ümumbəşəri dəyərlərin təbliğidir təbii ki. Və elə proqramın adından da görünür ki, Olimpiya Mədəniyyət və Təhsil Proqramı. Yəni bu proqram özündə həm incəsənəti, mədəniyyəti, təhsili və idmanı ehtiva edir. Və bildirmək istəyərdim ki, proqrama ilk öncə 50 ümum təhsil məktəbi cəlb olunur paytaxt məktəblərindən və soruşa bilərsiniz ki, bu hansı meyarlar əsasında olubdur. Təbii ki, proqramın kütləviliyini qorumaq adına Bakı şəhəri inzibati rayonlarının hər birindən, yəni əksəriyyətindən məktəblər təyin edilibdir və təbii ki, əsas fokus qrup proqramda məktəblilər olduğu üçün məktəblərin şagird tutumu da nəzərə alınan faktorlardan biri olub. Fevral ayında proqramın təntənəli surətdə açılış mərasimi həyata keçirilib və ümumi təhsil məktəblərinin hər birindən məsul şəxslər təyin olunub proqram üzrə. Və ilkin təlimatlandırma işi ümumi təhsil məktəblərinin direktorları və məsul şəxslərlə aparılıbdır. Proqram çərçivəsində məktəblər idman həmrəyliyini, incəsənəti, mədəniyyəti təbliğ edən bir sıra tədbirlər həyata keçirir və nəzərinizə çatdırmaq istəyərdim ki, təqdimat görüşündə püşkətma prosesi həyata keçirilib və püşkətmada hər bir Bakı məktəbinə, yəni proqrama cəlb olunmuş hər bir məktəbə bir Avropa ölkəsi təhkim olunub. Aha. Və məktəblilər onlara təhkim olunmuş bu Avropa ölkələrinin maddi-mənəvi irsini araşdırır, onların milli və müasir idman növləri, incəsənəti, florası, faunası, tarixini araşdıraraq bu səpkidə müxtəlif layihələr, flashmoblar, musiqili gecələr, belə deyim, mətbəxini təbliğ edəcək müxtəlif tədbirlər reallaşdırılır. Mədəniyyətin tarixini tanıdacaq tədbirlərin təşkilində iştirak edəcək. Lakin bu yalnızca Avropa ölkələrinin irsini tanıtmaqla məhdudlaşmır. Eyni çərçivədə bəli, bir mübadilə yəqin ki, mübadilə çərçivəsində bizim öz milli irsimizi Avropa ölkələrinə tanıdır. Bunun üçün xüsusi bir platforma yaradılıb. Bu ASEP2019.az platformasıdır. ASEP Avropa Olimpiya Mədəniyyəti və Təhsil Proqramının ingilis dilində adının qısaldılmış versiyasıdır. Bu platformada məktəblərdə həyata keçirilən bütün proqramlar, bütün tədbirlər ingilis dilinə tərcümə olunaraq Avropa ölkələrinin tanış olması üçün platformada paylaşılır. Və məktəblərin yaş qrupu məsələsi necə olacaq? Bir yaş məhdudiyyəti. Heç bir yaş məhdudiyyəti yoxdur. Çünki bu proqram xüsusi olaraq, yəni belə deyim, hədəf qrupu olaraq məktəbliləri hədəfləyib və yaş qrupuna, müxtəlif yaş qrupuna olan şagirdlər öz təsəvvürlərinə və təxəyyüllərinə uyğun şəkildə bu proqramı idman həmrəyliyinə hansı formada arzu edirlərsə, o formada da bu tədbirləri reallaşdırırlar. Və bildirmək istəyərdim ki, proqram fevral ayından etibarən cari təqvim ilinin 28 iyul tarixlərində keçiriləcək atletlər kəndində reallaşdırılacaq festivalla yekunlaşacaq. Aha, orada maraqlı bir festival da olacaq. Bəli, bəli. Atletlər kəndində, bəli. Bilirsiniz ki, bu festival çərçivəsində Avropanın, Asiyanın, Asiyadan müxtəlif idmançılar ölkəmizə təşrif buyuracaqlar. Minlərlə, bildiyimiz qədərlə. Bəli. 3000-dən çox idmançı və onların texniki nümayəndələri. Texniki nümayəndələri, bəli, eynilə. Və atletlər kəndində iyul ayında keçiriləcək festivalda hər bir məktəbin özünün gürşəsi olacaq. Və təhsil məktəbləri həyata keçirdikləri bu silsilə tədbirlərin yekunu olaraq öz gürşələrində həmin ölkələrin atributlarını, belə deyə, rəmzlərini, mətbəxini, belə deyə, müxtəlif oyunlarla və təqdim edəcək. Ora sadəcə məktəblər iştirak edir. Bəlkə biz də gedək. O qədər zəngin, maraqlı bir proqramdan danışdınız ki, düşünürəm ki, çox maraqlı olacaq. Biz gedib ən azından bir qonaq kimi iştirak edə bilərik. Səkinə xanım izləyir. Bizə gəlib iştirak edir. Amma biz bu barədə danışırıq, görəcək çox işlər var. Biz sizə dərin təşəkkürümüzü bildiririk. Həm də ki, bu müddət
müddət ərzində də studiyamız qonaqlıq aralı olacaq. Baxır, beynəlxalq tədbirin iştirakçıları da gələcəklər, təşrif buyuracaqlar. Və söhbətimizin sonunda bir başqa bir sual verim. Alçay ilə aranız necədir? Alçanı xoşlayırsınız. Alçanı gözləyirik. Artıq var, artıq səhv etməsin, bəli var. İndi nübarə etməmişsiniz, yəqin mənimki. Amma yaşıl alçanı duzluyu bu yazda yiyənlərin də sayı heç də az deyil. Bizim əməkdaşımız Aksin artıq nübarını edib və deyilər, nübar edəndə arzu tutmalısan.